Yarım il bundan əvvəl bizim televiziya vasitəsilə Rusiyanın iki böyük kampaniyasını birləşdirən investisiya layihəsi Marneoli Plaza kampaniyası haqqında sujet işıqlandırılmışdı. Bu layihəyə 5 milyon Amerika dolları dəyərində məbləğ ayrılıb. Bugün biz iş proseslərinin necə getdiyi ilə maraqlandıq və Tbilisi-dəki mərkəzi ofisə getdik. Bizim çəkiliş qrupu Marneoli Plaza'nın direktoru və layihənin təsisçisi ilə söhbətləşdi. Hal-hazırda gedən proseslər haqqında məlumat aldıq. Sizi salamlayıram. Kampaniyamız adında Marneoli sakinlərini salamlamaq istəyirəm və qısa olaraq öz xidmətimiz və işgüzarlığımız haqda danışmaq istərdim. Cari ilin yayında bizim Marneoli Plaza layihəsi məhz Marneoli sakinləri üçün başladı ki, Rustaveli 76 ünvanında çox funksiyalı yaşayış evi dikək. Bu bina 10 mərtəbəli olacaq. Altında avtoparkı, avtomatik su və elektrik enerjisi ilə təmin olunmuş. 24 saat ərzində qorumalar, video kamera, bağlı həyəti olacaq. Və eyni zamanda biz binanın arxasındakı sahədə uşaqlar üçün parkda düzəldəcəyik. İşlərə gəldikdə isə bildirmək istəyirəm ki, biz eyni sürətlə işlərimizə davam edirik. Tikinti materialına gəldikdə isə biz necə əhaliyə söz vermişdiksə, elə də Rusiya və Ukraynanın dəmir materialından istifadə edirik və Heidelberg betonundan istifadə olunur, hansı ki, Gürcüstanda ən keyfiyyətli beton hesab olunur. Əhaliyə sürprizimiz var, bunu sizin televiziyanın efiri vasitəsilə demək istəyirəm. Yeni il ərəfəsində bizim kampaniya qərar verdi ki, yeni il aksiyası keçirsin. Bizim kampaniyamız müəyyən sayda binalar seçdi ki, yeni il qabağı onların minimal qiyməti 600 dollar olacaq. Bu, hər mərtəbədən bir evdir, ümumilikdə 10 mərtəbədir. Kvadrat metri 600 dollar olacaq. İkinci aksiya ondan ibarətdir ki, ən kiçik ölçüda 44 kvadrat metri olan binaları seçdik və həmin binalar ümumilikdə 27 min lari dəyərindədir. Alıcı gəlib bizim hesaba 7 min lari ödəyir və artıq ev onun mülkünə keçir. Qalan məbləğ isə müəyyən müddət ərzində ödənir. Yəni, minimal qiymətə ev ala bilərlər. Eləcə də əhaliyə bildirmək istəyirəm ki, aksiyalarda iştirak edən sakinlər xüsusi hədiyələrlə mükafatlandırılacaq. Sonra bu yeni il oyunlarında bir dənə super priz oynanılacaq və onu yalnız bir alıcı qazana bilər. Bütün Marneoli əhalisini bu aksiyalarda iştirak etməyə çağırıram. Oyun yəqin gələn il üçün planlaşdırılıb. Əhaliyə bildirmək istəyirəm ki, yeni ildən sonra binaların bahalanması nəzərdə tutulur. 600 dollar dəyərində olan evlərin alınmasında iştirak etsinlər. Çünki tikinti başa çatdıqdan sonra güman ki, qiymətlər 800 dollara qalxacaq. Binada italyan keyfiyyətli 12 nəfər üçün nəzərdə tutulmuş 2 lift olacaq. İsti və soyuq su daimi olacaq. Bizim ehtiyat üçün 40 tonluq çənimiz də olacaq və Marneoli sudan asılı olmayacaq. Bütün Marneoli əhalisinin yeni ilini əvvəlcədən təbrik edirəm. Onlara uğurlar və bütün məqsədlərini həyata keçirmələrini arzulayıram. Что касается проекта в целом, хочу сказать, что он идет хорошо, так же, как мы и прогнозировали. Что касается продаж, в Москве продано уже более, там, около 14 квартир, ну, несколько квартир в Марневель цены куплено, значит. В остальном, если смотреть по рентабельности, это было не настолько в смысле экономики для нас интерес, сколько в имиджевом плане мы строили дом там, где не строил никто, и строим в тех в графиках и в тех темпах, которых мы прогнозировали. Если представить этот же дом, допустим, в дорогом районе Тбилиси или, допустим, в другой стране, он как минимум не потерялся, он был бы таким же красивым, как сейчас будет украшать Марнеоли. И в целом мы считаем, что все идет удачно и хорошо, и мы очень довольны этим проектом. Mərkəzi ofisdən Marneoliyə istiqamətləndik. Tikinti kampaniyası olan Arkoninin direktoru ilə birgə gedən işləri nəzərdən keçirdik. Məlum oldu ki, tikinti aktiv fazaya daxil olur və 2015-ci ildən isə eksploatasiyaya daxil olacaq. Sizi salamlayıram. Hatırladım ki, biz hal-hazırda Marneolinin ən geniş miqyaslı tikintilərindən birindəyik. Bildirmək istəyirəm ki, belə kompleks indiyə kimi Marneolidə tikilməyib. Kampaniyaya gəldikdə isə demək istəyirəm ki, oradakı peşəkarlar Marneolidə bu tikintini həyata keçirmək üçün hər şey edirlər. Tikinti kampaniyası MMC Arkonidir. Burada peşəkarlar toplaşıb və bu artıq 7-ci tikintidir ki, kampaniya həyata keçirir. Keyfiyyətə gəldikdə isə bildirim ki, bizə istifadə üçün materialları Heidelberg betonu, Agis Georgia, Kodako və MG-yi verir. Bütün Marneoliləri qarşıdan gələn yeni il və belə kompleksin tikintisi münasibəti ilə təbrik edirəm.
Marneuli Plaza Marneuli'də ilk yüksək mərtəbəli binadır. Layihə rəhbərləri qeyd edirlər ki, bina yaşayış və kommersiyal baxımdan ən təminatlı və komfort binalardan olacaq. Marneuli Demokrat Qadınlar Cəmiyyəti İnklüziv Təhsilin İnkişafı Layihəsi çərçivəsində Marneuli Munisipalitetində yaşayan fiziki imkanları məhdud olan uşaqların valideynlərinə inklüziv təhsil mövzusunda təlim keçirdi. Görüş mülki məşğulluq mərkəzində baş tutdu. Layihənin məqsədi inklüziv təhsil haqda olan dövlət proqramlarının fiziki imkanları məhdud olan uşaqlara və onların valideynlərinə çatmasına dəstək olmaq, eləcə də inklüziv təhsil haqda Marneuli Munisipalitetində məlumat verməkdir. Layihə çərçivəsində bir çox aktivlik planlaşdırılıb və onlardan biri bugünkü görüşdür. Gələn həftə isə şagirdlərlə görüşümüz baş tutacaq. Fiziki imkanları məhdud olan uşaqların məktəbə getməyə, yardıma daha çox ehtiyacları var. Onlar normal təhsil almalıdırlar. Bu inklüziv təhsil onlara kömək edəcək. Onlar məktəbə gedə bilmirlərsə, xüsusi pedaqoq hazırlanacaq və evlərə gedib onlara dərs keçəcək. Maaşı da yetərli dərəcədə olacaq və bu öz nəticəsini mütləq göstərməlidir.